Koronavirus infeksiyası daha bir incə sənət adamının, peşəkar sənət adamının həyatına son qoydu. Xalq artisti, gülüş ustadı. Hər şeydən öncə isə əsil vətəndaş olan, gecə saatlarında vəfat edən Arif Quliyev evinin önündə ailəsi, dostları, qohumları və məsləkdaşları ilə sağollaşaraq son mənzilə yola salındı. Sən hər şeyə dözə-dözə gəlibsən, buna da qalib gələcəksən. Dedi, Allah qoysa, gələrəm. Ondan sonra eşitdim, evə gəlibdi. Evə gəlib, özü gəlibdi. Evə gəlibdi, sonra həkimlər gəlib ki, yox, vəziyyətin ağırdı, gidək. Ondan sonra danışamadı. Ondan sonra da 4 gün komada oldu. 4 gün komadan sonra ayıldı. Bir sevindi yalnız. Ama nəfəs ala bilmədiyi üçün onu yatızdırırdılar. Həkimlər onu yatızdırırdılar. Çünki nəfəs ala bilmirdi. Artıq 10 günə yaxındı da ki, o vəziyyətdə. Yəni, nəfəs ayıldırdılar onu. 1-2 dəqiqəli o vəziyyətdə təsəvvür ki, nəfəsi necə alırdı, ala bilmirdi. Çətinliyi çəkirdi və onu təkrar yatızdırırdılar. Amma komada 4 gün qaldı. 10 gündür biz necə əziyyət çəkirik? Görürəm, hamı bizlə bərabər soruşurlar, yazırlar. Hər kəsə təşəkkür edirəm. Arif Quliyev 1950-ci ildə Şirvanda doğulub. İnternet evində böyüyüb. 70 yaşlı Arif Quliyev əgər yaşasaydı 8 gündən sonra, yəni mayın 16-sında 71 yaşını qeyd edəcəkdi. Mən Ariflə çox yerlərdə olmuşam. Siz inanın ki, Rusiyanın böyük şəhərlərində insanlar, Rus xalqın nümayəndələri inana bilmirdilər ki, bu necə bir fenomen aktyordur. Arif çox gözəl, Arifdə olan səs, Arifdə olan musiqi duymu. Arif neçə dillərdə mahnılar oxuyurdu, neçə dillərdə danışırdı. Arif Azərbaycan xalqının böyük bir mənəviyyatı idi. Ariflə mən həm bir filmdə çəkilmişəm, Bəxt Üzüyündə. Həm yol yoldaşı olmuşam ayrı vaxtlarda. Həm də biz tez-tez görüşərdik. Hansısa bir teatrdan getdi demək düzgün deyil. Arif özü bir teatr idi. Özü tək bir teatr idi Arif. Ona görə heç bir teatrda o qərar tutmurdu. Az müddət bu teatrda, biraz müddət ayrı teatrda işləyirdi. Amma özü bir teatr idi. Əziz Azərbaycan tamaşaçıları, kino sevərlər, teatr sevərlər, ümumiyyətlə Azərbaycanda yaşayan bütün şəxslər Arif Quliyevi dahi bir sənətkar kimi, dahiliyindən çox ən gözəl insan kimi, həyat sevər bir insan kimi xatırlayacaq. Çünki o indi fiziki bizim aramızda artıq yoxdur. O artıq qurban olduğum Allahın yanındadır, onu öz dərgahına aparır və o daim yaşayacaq. Çünki Arif insanlara o qədər gözəl, müsbət enerji bəxş edib ki, o heç vaxt olmuş. Təkliklə tənhalıq güc gəlir mənə. Ayrılıq qorxusu yaman təntidir. Bir-bir etibarlı dostlarım gedir. Bəlkə 30 il bir yerdə çalışmışıq. Arif hər evin adamı idi. Hər evin. Hansı rayona gedirdik, bir bacısı çıxırdı. Deyirdi, Arif, səni mənim anam atıb, sən mənim qardaşımsan. Biri deyirdi, mən sənin ananam. Onun elə dərdləri var idi, onu hamı bilir, o dərdini xalqla bölürdü, o xalqdan heç nə gizlətmirdi. Amma çox heyif, çox heyif. O oğlunun ölümündən sonra çöktü, çöktü. Vəzifəsini yerinə yetirirdi, xalqını yenə güldürürdü, amma içi qan ağlayırdı. Arif, Allah sənə rəhmət eləsin. Azərbaycan incəsənətinin çınarından yarpaqlar yazın bu fəslində yaman tökülür. Yaman tökülür. Arif Quliyevin adı gələndə belə insanın üzü gülür. Yəni, bax, bu günləri onun bu ölümü ilə barışa bilmir. Çünki həmişə güldürüb, həmişə sevgi bəxş eləyib insanlara. Çox mehriban, çox gözəl qəlbli bir insan. Biz onu lap yaxından tanıdığımız üçün, illərlə qonşu olmuşuq, bir-birimizin evinin əzizi olduğumuz üçün biz bilirik ki, bu insan necə bir qəlbə malik idi. Nə heç olardısa, bir tikəsi onda bölməyə hazır idi. Hansı ki, özü o çətinliklə, o yetimliklə böyümüşdü. Amma görün, indi nə qədər insana, o heç vaxt
acısını bildirmirdi efirlərdə. Həmişə güldürürdü ki, mən ağlamışam. Bu insanlar gülsünlər. İnsanın üzü, baxın, şəklində də təbəssüm var. İnsanın üzü hər zaman elə gülə-gülə də rəhmətə get. Bəlkə də o son gözünü qapayanda da, bəlkə də son anında da o gülümsünərək gedib. Mən doğrudan deyirəm bunu. Çünki bu insanın qəlbi nurluydu, gözəl qəlbi vardı. Sən dünyaya gəlirsən, göz açırsan, sevilirsən, sevirsən, böyüyürsən və nəhayət onun sonu gəlir. Xalq artisti Arif Quliyev Qaradağ rayonu ərazisində yerləşən Qurt Qapısı qəbirsanlığında dəfin olundu. Allah rəhmət eləsin.